Kitablarla İnkişaf Edək layihəsi çərçivəsində bu dəfə metroda kitab oxuma aksiyası keçirdik. Bakıda həmişəki kimi hava küləkli olduğundan bu dəfə sayımız biraz az idi. Amma aksiyamız baş tutdu. Həzi Aslanov metro stansiyasından içəri şəhərə qədər kitablarımızı oxuyaraq getdik. Güclü küləyə baxmayaraq mütaliyyəmizi daha sonra Filarmoniya bağında davam etdirdik. Sonra isə içəri şəhərdə yerləşən bookhouse-lardan birinə gəlib, həm tanış olduq, həm də kitablarımızın müzakirəsinə başladıq. Mən özüm hökmə, həm də səhət, müəlliməm, Dillər Universitetində işləyirəm, həm də səhətçiyəm, səhət blogum var, Instagram üzərindən səhətçilər. Kitablar bu qədər ölkə gəzməyimin əsas səbəblərindən biridir. Yaxında 44-cü ölkəmə gedəcəm və bəzi yerlər var ki, onları sırf oxuduğum kitablara yerə getmişəm. Bayaq Mərakeş dediniz. Mərakeşə kimyagər əsərini oxuyandan sonra Tanjirə getdim və həmin yerdə durdum o qəhrəmanın getdiyi yer ki, hatı ki, Aralıq dənizinə tökülür Atlantik okeanına. Yəni onu gözlərindən görmək, kitab oxuyub sonra gedib görmək həmişə sual verirlər ki, çox oxuyan mı bilir, çox gəzər mi? Çox oxuyur, çox gəzər. İkisi varsa o daha çox bilir. Çünki oxuduğu canlı görmək tamam başqa bir şeydir, başqa bir istəyir. Belə. Salam hər kəsə, mənim də adım Dünyadır. Mən də əvvəlcə kitablar haqqında bir səhifəm var idi. Kitablar, oxuduğumuz kitabları paylaşırdı. Ətrafımda çox kitab oxuyan belə olmadığı üçün mənim fikirlər, o vaxt səhifəni açanda mənə çox kömək oldu. O qədər kitab oxuyan adamlarla həmin səhifə vasitəsilə qarşılaşdım. Mən Hükümə xanımın özüylə kitablarla inkişaf edib klubu ilə də öz səhifəmi açandan sonra tanış olduq. Mən Aydın Məliyeva, həkim stomatologam. Həm də sosial layihələrdə tez-tez iştirak edirdim. Bir həftədir ki, bu səhifəni izləyirəm, kitablarla inkişaf edək. Özüm düzdür, rayonlara özüm tək təşəbbüslə getmişəm. Amma belə qrup halında olmağa çox sevindim. İnşallah mən də qoşulacağım və davam edəcəm. Qaç yoldaşım, Əliyev Kamil. Özü danışmır. İndi davamını özələsin. Almədə fərqli olaraq, mən kitab sevim, oxumağı sevmirəm. Sadəcə... Onları gətirmişsiniz, hə? Dəstəkdir, İdmanı sevirəm, idmanla məşğul olun. Mənim Yaqubcu, mənim 10 yaşım var. Mən Erudit Liseyində oxuyuram. 5-ci sinifdəm. Mən cüdo idmanına məşğul oluram. 4 dənə medalım var. Mən sevdiyim kitab Harry Potter kitabıdır. Öz həm YouTube sayfam var, həm də saytım var. Və yəni burada elə sayt üçün gəlmişdim ki, saytda yazı yazan vaxtı sakit bir yerdə olmaq xoşlayıram. Ona görə gəldi səs gəlir. Saytda elə indi hazırlayırdım. İlk blogumu indi yazırdım. Təsadüfə bax. Sakit bir yer olsun deyə buranı tapmışdım və çox, yəni Google Map sayəsində tapmışdım və çox xoşuma gəlmişdi. Elə buranı tapmaq çox heyləlləşmişdim. Dedim ki, hə, tam hazır komputerdə yazacağam və ilham gəldi ki, şəkildə yazırdım ki, baxdım. Sonra da maraqlı gəlmişdi. Çünki kitablarının həqiqətən çox maraqlanan insanam. Ən əsasən kitablar haqqında kimdənsə danışmağa çox xoşlayan insanam. Abdülxəliq, buyur. Mən artıq 3 ildən çoxdur belə gizli şəkildə əməkdaşlıq edirdi. Bu il görüş oldu, yəni keçən il səhvimizdə görüş oldu, yaşını qeyd edirdik 4 yaşını. Orada tanış oldum, üzbəyüz. Belə virtual olaraq tanıyırdım Məhəmməd bəy falan. Mən ikinci əl kitab səhifəm var, ikinci əl kitablar satışı. Kitablarla inkişaf edək səhifəsi ilə ideologiyamız eynidir. Yəni, cəmiyyətin inkişafı. Bizim ideologiya oydu ki, insanlar az büdcə ilə çox kitab oxuya bilsinlər və bitirdikləri kitabları başqasından bölüşüb və paylaşmaq da belə deyək. Cəmiyyətin inkişafı sonuçda. Mən Fədail Paşazadəm. Fədail Paşa kimi adım istifadə edirəm də sosial şəbəkələrdə. Mən də layihəyə 2021-ci il olmalı hesablanmamsə, pandemiya dövründən sonraki mərhələdəydi. Mən universitetdən bir tanışım var idi, o da layihənin üzvü idi.
Onunla belə münasibətimiz yaxşı olduğuna görə layihə ilə tanış oldum. Fikirləşdim ki, mən də həyata keçirə bilərəm. Həmin dövrdə kitablarla inkişaf edək layihəsi kənd məktəblərinə bildiyimiz kimi kitablar göndərir. Mən də fikirləşdim, bizim də praktika vaxtımızdır. Mən tarix coğrafi müəllimliyi oxuyuram. Onda da pandemiya dövrü olduğuna görə məktəblərə göndərmədilər. Dedilər ki, kim harada məktəb varsa, yaxınlığında qaldığı yerdə, yaşadığı yerə yaxın varsa, ki, burada praktikasını keçirdə bilərlər. Mən də Gədəbəyliyəm, öyle Gədəbəydə bizim kəndimizdə, məktəbimizdə dedim həyata keçirə bilərəm. Müraciət elədim, elə Hökmə xanımla iki əlaqəmiz oldu, hə, başa saldı. Yəni, təşkil elədik, belə deyim. Daha sonradan baxdım ki, YouTube kanalı var və Kitablarla İnkişaf Edək YouTube kanalında həm uşaqların videoları paylaşılırdı, həm də əlavə videolar hazırlanırdı. Mən də kitablarla belə maraqlıyım. Kitablarla lap uşaq vaxtından oxuyurdum. Kitab səsləndirə bilərəm nə vaxtsa. Dedim elə bu layihə üçün başlaya bilərəm. Sonra başladıq, ilk səsli hekayəni səsləndirdim. Hekayələr qısa olur nisbətən, yəni asan da olur. Amma o qədər də asan deyil əslində. Mən Fərəzi Vasim. Əslində bu layihəni çoxdan görmüşdüm. Amma biraz depresiv vəziyyətlərdə idim deyənə çox qoşula bilmirdim. Müalicələr filmini alırdım. Biraz da kitablardan uzaqlaşmışdım sözümüzü. Dünən gördüm. Sizin hələ bir saxlamışdım da yəqin ki. Sizinlə hələ qasaqladım. Dedim qoşulum. Həm də biraz fərqlilik olar. Yeni sizinlə qapanmaqdansa yeni insanlar tanımaq daha yaxşıdır. İnşallah bu layihəyə daha çox dəstək olaram. Daha çox görüşlərimiz olar. Daha çox fərdi inkişaf barədə oxuyuram bu aralar. Arada dedektiv və yaxud da ki, klassiklərdən qatıram araya ki, çox beyin yoxdur. Axıra çıxma olmur bu kitablar. Yəni, sujet xəttə çox olur. Hə, sujet xəttə olmur və öyrənirsən də. Yəni, nəsə öyrədir də sənə dayanmadan, aha, beyin yüklənir. Amma digər kitablarda sadəcə axıcı sujet xəttə, siz doğru dedin. Yəni, dincəlmək üçün oxuyursun. Hə, bir növ. Burada... Adı nədir kitabın? Zigzaglarda 101 satır. Daha çox satışla bağlı oxuduğum kitablardan biridir deyə. Oxuduğum kitablardan biridir. Məsələt görürəm. Çünki günümüzdə hamı satışı bacarmalıdır deyə düşünürəm. Və bunu mən düşünürəm ki, məktəblərə də necəsə, uşaqlara da finansal olaraq necəsə bir eğitim verməliyik. Mən də indi oxuduğum kitab o üzrədir. Yəni, məqsədlər, onları çatmaq üçün nələr düzəlir, nələrə səhv edirik. Son dönəmlərdə mən fikirləyirəm ki, ətrafına negatif çox duydum. Yəni, istər bir addım atanda, ən doğman belə, yəni öz bacım belə, bu işi, başını burax, hər şey yox, neynirsən, ya bu yaşdan sonra tutaq ki, hansısa ölkəyə gedib sən elmi iş götürüb müdafiə edəcəksən. Amma indi oxuduğum məqsədlər kitabında, yəni elə hardasa o gəldiyimiz yol ərzində 23 səhifə oxudum və tam elə mənim bu aralar duymaq istədiyim şeylərdir. Ətrafınızda neqativləri uzaqlaşdıran. Məndə də Əbdülxəlif kimi bir adətən self-help kitabı, özünün inkişaf kitabı oxuyuram. Bir dənə də deyək ki, başqa bir ədəbiyyatdan, ya klasik, ya yeni ədəbiyyatdan oxuyuram. Daha iki kitabdan birini, bu özünün inkişaf kitablarının məncə çox faydası var. Hamısının yox, bir müddət sonra hamısı eyni şey yazır. Amma bəziləri var ki, həqiqətən, yəni sən gərək özünə lazım olanı seçəsən də, həyatın müddət mərhələlərində mənə bu lazımdır və oradan mənə lazım olan sözləri götürürəm. Mənə hədiyə eləmişdilər təsadüfən, məsələn, Sevmək Sənəti, Erich Fromm Sevmək Sənəti kitabı. Bu, fərqi yoxdur, anaya aiddir, ya tərəf müqavimə aiddir. Amma çox maraqlı fikirləri var ki, yəni sevmək əslində bizim bildiyimiz deyil də, onu bir sənət kimi təqdim edir. Bu, mənim çox xoşuma gəldi. Çünki bəzən baxırıq ki, məsələn, bizdə analarımız paltar giyin, soyuq olacaq paltar giyin deməyi. Səni sevirəm demir, çox istəyirəm demir, amma əvvəlki nəsil, məsələn, paltar giyin, sənə soyuqdur. Sən də əslində bu sevgi dilini, narahatlıq şəklində sevgi dilini biz görmüşük əvvəlki nəsil. Burada isə o deyir ki, yəni bu, ona görə bilmirik də biz bəzi toplumlar, cəmiyyətləri var, sevgini göstərməyi buna görə bilmir əvvəlki nəsil. Ən xoşladığın şey nədir orada?
Mənə ən gülməli şey gəlir, o gəldi şey. Aha. Dumbledore-da heç kim əşlər elmək istəyəndə peraşkiydi sonra başladı yemin. Bəs ən xoşlamadığın şey nədir? Ən xoşlamadığım şey odur ki, Harry Potter'ın filmində mən Harry Potter'ın öz aktorluğu xoşuma gəlmədi. Bağışı bu, yo. Burada deməli nədir? Yaqub özü oxuyanda daha qəşəng ssenari qurub beynində. Kitabda olduğu şey. Onun rolu daha xoşuma gəldi, amma filmdəki onun kimi. Rejissor yaxşı çəkməyib. Mən səndən razıyam. Bir çox filmlərdə belə olur. Yəni o buna nə deməkdir? Bizim özümüzün xəyal dünyamız daha genişdir. Biz daha yaxşı təsvir edirik, amma bu gün gətirdiyim kitab Bir Ömür Nasıl Yaşlanır, Yaşanır kitabıdır. Ad günündə hədiyyə olunmuşdu bu kitab. Adından da bəlli olduğu kimi ömrü necə yaşamaq lazımdır. İlbər Ortaylı'nın kitabıdır. Onun müsahibə şəklində yazılan kitabından biridir. Burada öz fikirlərini danışır. Və mən bu kitabın əlbəttə bitirməmişəm hələ, amma müəyyən bir hissəsini oxudum və burada yəni mənim yaşımdan əvvəlki dövrdə danışır. Orada heç bir peşmançılığım da yoxdur belə baxanda. Amma mən bu kitabı hansı gözlərini oxuyuram? Düşünürəm ki, İlbər Ortaylıyam və yaşlanmışam, artıq 70 yaşımı keçmişəm. Və keçmişə baxıram və düşünürəm ki, bu sonraki yaşayacağım həyatda ən azından müəyyən qərarlarımda, müəyyən seçimlərimdə, həyata baxışımda müəyyən dəyişiklik eləyər deyə düşünürəm. Yəni, zaten İlbər Ortaylı'nın da heyranlarından biriyəm. Doktorun psikiatr kitabını oxuyuram. Bu ikinci kitabı da oxuduğum. Keçən imza gününə getmişdim. Min nəfərdən çox adam var idi ya. Girə bilmədim imza yerinə, amma ən azından bir təsəvvürlərlə bir yerdə olmaq başqa bir təsiratdır. Əslində, eləsə yerləri də həmişə ona görə gedirəm, təsəvvürlərlə bir yerdə olmaq üçün. İnsana fərqli bir aura verir. Oxuduğum kitablar, dediyim kimi, biraz depresiyadan uzaq durdum, amma yenə də davam edirəm. Daha çox, Fərdin Şah kitabları çox oxumamışam. Daha çox dedektiv oxumuşam. Təzə-təzə klassik, məsələn, deyək, oxumağa başlamışam. Bilə. Nisbətən klassik hekayələri xoş görəm əsasən, yəni ki, bir belə, nə bilim, maraqlı hekayəsi var. Oxuyursan sadəcə, oxuyursan keçirsən yəni. Ya da haqqında dostlarla falan danırsan. Bu yaxınlarda elə bil, dediyim, nisbətən fərqli janrlara üstünlük verməyə başladım. Məsələn, psixologiya olsun. Psixologiyadan da keçdim biraz şeyə, daha dərin kitablara, nə bilim, vərdişlər haqqında məsələn bir kitab var idi. Ən populyar olanlardan. Hələ ki, elə ən populyar olanlardan başlamışam. Layihəmizin əməkdaşı Dünya xanım bizə xaricdən gətirdiyi əlfəcillərini hədiyə etdi. İçinin keçirdiyimiz kiçik sorğuda iki üzvümüzə də kitab hədiyə etdik. Beləcə çox gözəl, xoş bir gün keçirmiş.